Bütken ötken zaman. The past perfect tense. Bütken ötken zaman. Ötken zamandaki məlum vaqtdan burun orundalgan. Amma şu vaqtqa nisbətən yenili təsir bolğan şərkətlərin ifadələşdiyi işiltilidu. Bunun cümlə şəkli bütken hazırkı zamandankiga oxşaş bolup, yardımcı fiil have bilen has'nın ornığa ulanın ötken zaman şəkli qoyuludu. Bütken ötken zamanın boluşluq cümlə şəkli. İge yardımcı fiil have bilen has'nın ötken zaman şəkli had. Hərəkət fiilinin ötken zaman tarmaq şəkli. Andın toldurğuç kelidu. Məsələn, he had recovered from his illness. Onun salamətliyi şu vaqtda əsli kəp bolğan. She had left before I arrived. O, mən kilişdən burulla kitib qapdikən. Tükkən ötken zamanının addi soraq şəklini yasaçda yardımcı piyel have bilən xəzən ötken zaman şəkli had cümlənin beşi dikildi. Andın iyə hərəkət piyelinin ötken zaman tarmaq şəkli toldurğuç kilidu. Məsələn, had he recovered from his illness? Onun salamətliyi şu vaqtda əsli kəgənmidi. Had she left before you arrived? O, siz kilişdən burulla kitib qapmikən. Bütkən ötken zamanının bolüşsüz cümlə şəklini yasaçda yardımcı piyel had-nin kəyinigə not qoşub itilidu. İgə, had not, hərəkət piyelinin ötken zaman tarmaq şəkli və toldurğuç kilidu. Məsələn, he had not recovered from his illness. Onun salamətliyi o vaqtda əsləkənməyən. She had not left before I arrived. O, mən kilişdən burun kitib qalmabdikən. Bütkən ötken zamanının alayıda soraq şəkilini yasaçda sual almaçları cümlünün beşidik ildu. Andın yardımcı piyel had. İgə, hərəkət piyelinin ötken zaman tarmaq şəkli və toldurğuç kilidu. Məsələn, what had you learned when you were at school? Siz məktəbdik çıxınızda nimləni öyrəngən idiniz? What had you done before I arrived? Siz mən kilişdən burun nimi qığan?